Oğlum varsa demek ki ölüm de var. Arkada koyduğumuz her il hem de itkilerle yadda kalır. 2019. ilde de itkilerimiz az olmadı. Yeni Çağ Az bu il dünyasını değişen meşhurların siyasını təqdim edir. SSRİ ve Azerbaycan halk artisti, bestekar Arif Məlikov. Halk rəssamı Tahir Tahirov. Halk rəssamı Altay Hacıyev. Halk artisti, kino rejissor Yalçın Əfəndiyev. Əməkdar artist, dirijor Ziya Bağırov. Gəncə Dövlət Kukla Teatrının aktyoru, əməkdar artist Nağəddin Məmmədov. Dövlət Musiqili Teatrın aktyoru Məhərrəm Qurbanov. Bəstəkar müğənni Behbud Kərimov. Muğam ifaçısı Həbib Rəhimov. Tanınmış aktyor Uşaqlığın Son Gecəsi filminin Zauru Qorxmaz Atakişiyev. Səməd Vurğun adına akademik Rus Dram Teatrının aktyoru Alexey Saprikin. Meyxanaçı Aydın Xırdalanlı. Aparıcı aktrisa Ceyran Nəriman. Aktrisa Məleykə Ağazadə. Gənc yazıcı İkinci Mahmud adı ilə tanınan Mahmud Ağakişiyev. Yazıcı Naməddin Mirzəxanlı. Gənc yazar Kamran Rüstəmov. Allah rəhmət eləsin.